Mən Neftçi komandasının futbolçusu Nazim Bayramov idmançı mətbəxininləyəm. Bu günlərsə meyvə salatı düzəldəcəyik, hansı ki, günorta yeməyindən sonra desert kimi istifadə edə bilərsiniz. mal çevir, alma, portuqal. Bir də ki, yoğurtla qarışdıracağıq, sonra da şokoladla süslən gözəllik verəcək. <Sessizlik> Əvvəlcə ıı, banandan başlaya bilərik. Doğru mu? Çox nəziq doğramırıq orta. Ə, e, şo vaxtı 4 yaşımda, 5 yaşımda məhlədə oynayırdım. Ə, e, mamám görür ki, çox yaxşı futbol oynayıram və e, məni futbola yazdırmağa tərzii etdi. İ e, Sonra Rossiyada Avangard komandasında futbola başladım. 1-ci min oynayırdım 8 yaşma kimi. Orda texnikada, top çeləməkdə onları öyrədirdilər. İ yavaş-yavaş gəldim 12 yaşında Bakı futbol akademiyasına. 2 il orada oynadım. Ə, Azərbaycan milli komandasından təklif aldım. İ yavaş-yavaş 10, 14, 15, 16, 17 milli komandada iştirak etmişəm. Həmən ərəfədə Fransa getmişəm. Niyə də Fransa'da oynamışam 15 yaşında. Və valideynlərim başqa ölkədə olduğuna görə müqavilə bağlaya bilməmişdim, amma 3-cü liqada orada məşqlərdə iştirak edirdim və yoldaşlıq oyunlarında iştirak edirdim. Fransa'da özümü təyyəq etmişdim və orada yaşayış necə idi? Kirada qalırdım. Biraz bahalı idi. Yəni kirayə 600 -yə, evroy idi, amma orada futbol oynamağa dəyərdi çünki komandada atmosfer başqa cür idi. Ə, i̇nsanlar adi ayaq arasını və gözəl bir şey edən kimi məşq etdik, ki, amma əslində çalırdı ki, biz o futbolçu belə bir şey elədi. Yəni, özümüzü oyundaş kimi hiss edirdik. Belə bir gözəlliklər var idi. Mətbəxdə də ki, yəni futbolçu öz yeməyinə fikir verməliydi və Hər oyunçunun bir boyu var, bir çəkisi var və o özünə fikir verməlidir, deyim mən. Orda çox insanlar restoranda yiyirlər. Çünki o zaman şəxsən yeməyə fikir verməmişəm necə idi. Çünki ətrafım elə də yox idi. Orda təkcə idim və ancaq öz mətbəxim bişirirdim. Mən Azərbaycan mətbəxim bişirirdim. Mən çox doğran yarpaq domates sevirəm siz demişkən. Orda he yəni nə o nasılı bişirə bilmirdim. Həm bişirməyə cəhd edəndə həm də ki yarpağı yox idi orada. Mal ət az idi tapmaq yəni çətin idi. Orda müsəlman marketlər vardı, ordan alırdıq. Onlar da biraz uzaq etdiyiə çox vaxt gedə bilmirdim. Bananı doğradıq, indi atırıq tavaya. Burda qarışdıracağam hamsını. Mən 12 yaş montaj qaldığıma görə çox yeməyi özüm tək bişirmişəm, öyrənmişəm. Məktəbdə biz öyrədirdilər Rusiyada oxuyanda. Supla bişirə bilərəm, borşdu, mərjə sufudu, düyü sufudu. Ərə dolmaları da edə bilərəm, kələm dolması. Sonra balıq bişirə bilərəm, aş bişirə bilərəm, öz başı borş tuturam. Yəni çox yeməyi bişirə bilərəm. zorunlu məndə zorçuluq, çünki bilirlər necə mən formada saxlayıram özümü. Yəni hər bir futbolçuyə də deyirəm, özünə fikir verməlidir. Hər birin idmançı rejimlə yaşamalıdır. Və e, mən məsəl özünü tövsiyə edirəm ki, yəni çox yağ qəbul etməmək. Saat 8-də oyandımsa 12-də zəfrafət yeməyə, yəni məşkdən qabaq ancaq meyvə yeyə bilərəm. Məşkdən sonra orduatır qoya bilərəm. Əgər mən istəyərsə səhər gün ortiq yeməyi saat 4-də yeməyə tövsiyə edirəm, axşam yeməyə də 8-də. İ, 6 saatdan bir limon suyu içməyə tövsiyə edirəm, çünki yeni yağ yandırmaq, ya yandırmaq üçün və yaxud yağ yandırmaq istəmirsinizsə o limon suyu içmə bilərsən. Yeməklərində əgər diyetə saxlamaq istəyirsinizsə, vəzinin çoxdursa, səhər yeməyində kənşi yeyə bilərsən sofra şorba yeya bilərsən, yaxşı yaxşı şorbalar, yumurtasız olması. Gün ortalar qreçka yeya bilərsən, düyə yeya bilərsən, balıq və ya döşətini, toyuq döşətini, digər yeya bilərsən və hamısı soltması olmalıdır. Yəni heç birinin yağ olmamalıdır. İndi almanı az az doğrayırıq. Ə, çox yığılmasın. Orta normal. Bunu doğurub qaşıdıracaq banana. Ən <Sessizlik> çox milli komandanı xarizəda olmuşam. E, Maraqlı məqamlarımız da olmuşdur. Birinci Rusya olmuştu Anapaya, sonra İspanya gitmişim Madrid'e, Barcelona'ya, Gürcistan'da olmuşam, Türkiye'de olmuşam, Ukrayna'da olmuşam, Kazakistan'da olmuşam, Serbia'da, Latvia'da, Litva'da, Belarusya'da, Fransa'da, Çidefe, Almanya'da, Portugalya'da, bir de Brezilya'da. Çok yerlerde ve en sevdiğim ülkelerden biri İspaniya olub, çünki çox maraqlı bir ölkədir. Yəni adi şəhərə çıxanda e, hər yer əyləncəli idi. Çox insanlar bəfərqli-fərqli şeylər göstərirdi. Yəni insan şəhərə çıxanda nə üçün yaşadığını görürdüm. Və bir insan öz hüsrətlərini e, göstərmək üçün bir yerə getməlidir və ya konsertə getməlidir. Hər şey e, hamının o necə deyim, hamının içindədir, göz ortasındadır və həm hər şey görülürdü. Ən sevdiyim mətbəx Estoniya doğudur. Çünki mən çox vaxt borş forş yerəm. Mən sevdiyim sup borşdur və həmin borşu ilə bir dən orda sevimişəm. Çünki çox fərqli idi. Çox gözəl tamu var idi və Estoniya mətbəxə borşma gəlmişdi. İndi çivin doğururuq. Sonra tezən ora qatacağıq hamısını. belə Latviya gedəndə orada mehriban insanlar idi. Belə necə deyincə disiplinə görə Almaniya tə diyaram. Bütüncə orada həqiqətən də yeni maşınlarıdır. Sakit, həçördə sakitlik və yaxud başqa bir şey yəni, Almaniya təfsil eləyaram. O çox gədə bir ölkədir. Fransa biraz necə deyim, hərə özünə görədir. Heç kimə kimə fikir vermir. Yəni kim nəyinir? Yəni fikir vermirlər. O kim nə istəyirsə onu edir. İspaniya ilə cərizə şəhəri idi. Braziliya da eyni Fransa kimi, yəni şəhəri biraz dağınıq idi. Yəni təmiz deyil. Qarısı mənim Cristiano Ronaldo-nı həmişə baxmışam. Həmişə onu sevmişəm çünki bu insan həqiqətən də dayanmır və tez bir fitmançı dəyməməli. Heç bir idmançının sırad olmamalıdır. Argüns olmamalıdır, yəni yenil olmamalıdır, futbolçu məşq etməlidir. Dutan ki, özün 6 gün məşq ayırmırsan, vision sırad edə bilərsən, amma həmin bir günsən ən azından səhər tezənə durub 1 saat məşq edə bilərsən. Yəni Azərbaycan futbolçularından da Rusanbuşovu çox bəyənirəm, Rəhman Əzərovu çox bəyənirəm. Hətta filmlə məqam məqam olub. Bakı futbol klubunda oynayanda Rəhman Əzizlə tanışdım. Qumirimi idi. İ onla ə, bir komanda oynamağı arzuladım. Keçən il Neftçi futbol klubunda məni zəvrə salmışdılar və Rəhman özünə dedim ki, bizsən mə Qumirimiydim. Bir yerdə Türkiyəyə, Surqantaya uçuruq. O da çox sevinmişdi. Məni hətta qucaqladı. Demək, vəsmən çox şad oldum sənin tanıdığıma görə. Hətta bir yerdə oyuna çıxdıq. Polşa komandasına qarşı oynamaq çıxmışdıq. 30 dəqiqə oynamışıxdım. Həmin ə, oyunda məşqçimiz Borcu Məhəmməd idi, İtaliya məşqçisi idi. O da məni çox bəyənirdi. Mənim dostlarım var çoxdur, xarici dostlarım e, Donald Keray idi, Steven Monrozdur, e, Salvi Buqrin, yəni e, çox yaxşı insanlardır və e, həqiqətən də bəzi e, legionerdən e, e, yəni, çox fərqlənirlər insana görə. Onlar niyəmandan çox lovlu olaraq restoranda yediyimi görmüşəm, yəni evdə çox ört yemirlər. Bir iki dəfə mə onları bişirmişəm yemək, dolma bişirmişdim Monroza. Çox bəyənirdim, ən yani çox bəyənmişdim. Ondan sonra mənə deyir ki, ənənəvi qovlardan bişir. Yəni belə dolmanın çox bəyənmişəm. Bizdə nə yani, əyləncəli insanlar var. Hətta məskecədən də belə oyundan qava malında qorşuruq. Qalonkadakı biraz intensiv olsun. İnsan futbolçular biraz özünə gəlsinlər, ayılsınlar. Futbolçular çoxdur. Məşqin ortasında zarafat edirik. Elə Rəhman Neçtə olanda da, da zarafat edirdi çox. Futbolçuların bir-birini münasibəti yaxşıdır. Yəni çoxu zarafat edir, gülür. Yəni stil Mandros toq elənzər bir oyunçudur. Maşının ortasında da, yəni nə sələyə bilər ki, biz məclisdə gələ bilərik. Amma hər işin bir, ə, hər şeyin bir yeri var. İş işdir, əyləncə əyləncədir. Çivi doğrayırıq. 2 dənə çivi doğrayacağıq. Çünki çivi də biraz turşuluq var və bu ivman üçün yaxşı bir şeydir. Ə, həm arxlanmaq üçün, həm də ki tamlıq almaq üçün. Səlatəsində dilər kimi gedir. <coughs> günorta yeməyindən sonra, məsəl üçün 4.7-də günorta. Buna qiymətdən 1 saat, saat yarım sonra rahat televizora baxa baxara-baxara yeya bilərsiniz. Yəni ardıcıl nola oturan da vaxt keçirə bilərsiniz. Yəni bunu rahat yeya bilərsiniz. o biləmamışam mə hazırlamağı. Şirniyyat çevrəmə modulasında, yəni yer öz yerində. Bəli, yəni, ən çox bazm bişirəndə xoşlayıram. Tort bişirə bilər, yəni bizən bişirə bilərəm, amma çox vaxt özümü eləyə bilmirəm, çünki həmişə istəmişəm formada olum, fit olum. E sürətli oyunçu olduğuma görə mən çox res verə bilmirəm. Həmişə öz rəsmə fikir vermişəm ki, əhəm, yəni 68-60 yerdən yuxarı olmayın deyə. yürəndik bura. İndi portuqal suyacağıq. Portuqal da e, diet saxlayanlar üçün çox gözəl bir şeydir. Çox gözəl bir e, meyvədir. Çünki içində turşuluq var və insanlar daha tez arxlanmağa kömək edir. hələ zamanlar olub artıq çəkməli olum amma maksimum 2 kilo 3 kilo çünki daim hər gün məşq edirəm hətta dərdlə də məşq edirəm. Çünə təfsil deyərəm. Əgər kimar formalaq istəyirsə hətta yəni 20 günündə, 15 günündə çox bes ata bilər. Əgər daim məşq edirsən. Salat 12 dəzavtə qəraləsən. 12 içində meyvə olsun. Turş meyvə, greyfrootdu, kividi və ya limon suyu ça bilər. Oğlucuda səhər yeməkləri eləblər, yəni yağsız yumurtadır. Greçka yeyə bilərlər, şalotulca greçka da yeyə bilərlər, qaşıq yeyə bilərlər, şorya bilərlər. Hamısında soyutması olmalıdır. Yəni yağ qəbul etmamalıdır. Həmin prosesdə heç bir yağ qəbul edilmamalıdır. Saat 4-ə kimi meyvə suyu içə bilər. Öz şəkilimiz portaqal suyu içə bilər, ürəyi hansını istəyir, amma E, magazin sor olmalı. Söz təcili olmalı. Saat 4-də obiad eləməlidir. E, Dəfokkalı nə səyə bilər, yaxşısız. E, sonra soqma səyə bilər, düyüdü, qreçkadır. Bir də axşam yaxşı suplar olur. E, yəni makaron falan yox. Yaxşı supla düyü kimi bir şey, elə bir şeylər suplar olur. Bulyon. Onlardan yeyə bilərlər. Balığı da ən çox şüş, şüş qabalığı yeyə bilərlər, çünki onun da protein olur şukrəli bir balıqdır ki, bütün balıq çox balıqlar edir və həmin balıqdan protein yaranır. O da xeyrlidir. Onu da yağsız düvəkdə bişirə bilərsiniz. Səhər 8-ə kimi, 8-dən sonra heçnə qəbul etməməli. Ancaq şor yeyə bilər, bir qaşıq yağsız. Belə daim məşq edə-edə tez arıxa bilər. Su içmə prosesi Limon şirənəsinə 3 litr ən azı su içməlidir. Əgər çox içə bilirsə 5 litr, 4 litr, yəni içsən çox faydalı olar. Portuqala doğrayaq, təzə əsən tozdrum. 4 գյուց mən əslində çox şeymişəm. Yəni ilan deymişəm. Yəni həqiqətən dadlıdır. Ols xəbərim yox idi o yediyimdən. Sorğudum bildim, amma çox dadlı idi deyə heçsinə demədim. Dadlı olmasaydı, <laughs> yəni və ürəndi bulana bilərdi elə bir şey. Mən bulğur sevmirəm. Nəsə xoşuma gəlmir bulğur. Bibər sevmirəm. Bilmirəm, yəni şişir mi barda heç birini xoşlamıram. Belə çox hər şey yeyirəm. Yəni ə danız məhsulları olsun və yaxud meyvət ərvəz olsun hər şey yeyirəm və xoşlayıram İndi hər birin idmançısı öz məqsədi olmalıdır və o məqsəd olmadıqda o insan heç bir şeyə nail ola bilmir və o zaman kəsər görür ki, biz mən ən yerdəyəmuşam. Hər bir idmançısı öz məqsədi olmalıdır. E, Mənim bir məqsədim var ki, mən İspaniyada oynamaq istəyirəm. Çünki öz futbolunu İspaniya uyğun görürəm. Yəni bizim Azərbaycan futbolunda məsələn Ustancə Sabir Buqrin indi təzə cav komandada Çox gəldər passlar atır, ara passlar atır və skredin passlar atır. Bunlar ki bura baxır, ora verir və bizim Azərbaycan futbolunda elə futbolçular çox var. Orta oyunçuları, i krayni oyunçular və hücumçular ona görə az yer çəkirlər. Yəni onlara top çatdıra bilmirlər. Və mən özümü İspan futbolunda hiss edirəm, çünki orada hər kənə passlar çoxdur və mənim sürətim olduğuna görə e, ona e, o həmin komandalara xeyir verə bilərəm. Yəni məqsədim xarici futbolunda İspaniyada oynamaq. Rus tilini tamız bilirəm. Türcə öz, öz dilimiz kimi idi. Fransız dilini başa düşürəm. İngilis dilini belə 40-30 dan danışa bilərəm, 40-30%. Belə indi İspan dilini öyrənmək istəyirəm. Yəni hazır qalar getəcəm, inşallah özüm deyə öyrənəcəm. Mən çox ən sevdiyim dildən biridir İspan dili. İndi Portuqalda quraq atırıq. bizimki demək olar ki hazırdır. Yoqurtla qarışdıracağıq. bu cavab da eşidim, pastrolar kəstirmək üçün. Bu desert mə Estoniyada yemişdim, çox xoşuma gəlmişdi və hər zaman evdə özüm hazırlayıram. Tam xeyirli bir şeydir, demək ki, biraz ağzın tamını dəyişir. Həm şirinliyi olur, həm də ki, meyvə tərəvəz vurtsunda çox xeyirli bir salat. çay çarşıya doldururuz. Bir stek olan. Şimdi biraz gözlerle vermek için şu kalıp siz çox sağ olun ki, məni bu belə çağırmısınız, e, dəvət edərmisiniz. Çox gözəl bir verilişdir. E, hər bir idmançıya göstərir ki, yəni hər bir idmançı yemək bişirməyi bilməlidir. E, Çünki özüncə də xeyirdir. Öz istədiyi zaman özünə yemək bişirə bilər və öz e, e, özünü formada saxlaya biləcək qədər özünə yemək bişirə bilər. Nəvə salatımız hazırdır. Nuş olsun.